Ölkəmizdə meşə yanğınlarla mübarizə tədbirləri davam etdirilir və artıq Zaqatalada mürəkkəb reliefli dağlıq meşəli ərazidə 4 gündür davam edən yanğın tam lokallaşdırılıb və hazırda ərazidə soyutma işləri aparılır. 30 hektardan çox dağlıq meşəli ərazini əhatə edən yanğının söndürülməsinə 300 nəfərə yaxın canlı qüvvə və 3 helikopter cəlb olunub. Yanğının söndürülməsində yerli sakinlər də yaxından iştirak ediblər. Astara rayonunun Şəvqo kəndi yaxınlığında baş vermiş yanğın nəticəsində 2 hektar sahədə kölkös və qurumuş ağaclar yanıb. Yanğın Fövqəladə Hallar Nazirliyinin həyata keçirdiyi zəruri və təxirə salınmaz tədbirlər sayəsində söndürülüb. Qəbələ rayonunun Tikanlı, İsmayılının, Bəhliyan və Oğuzun Başdaşağıl kəndlərinin ərazisində baş verən yanğınlarla mübarizə tədbirləri isə hələ də davam etdirilir.